Ayırba 24'də iş vaxtımız davam edir. Saat 5-ə qədər vaxtımız var. Nə baş verəcəksə proqramımız müddətində dərhal reaksiya verib mütəxəssislərlə birlikdə müzakirə edəcəyik. Əlbəttə, əvvəlcə anonsları diqqətdən keçirmək lazımdır. Ukrayna-Rusiya arasında danışıqların vaxtı məlum olub, görüşün bugün təxminən 1 saatdan sonra baş tutacağı gözlənilir. Ukrayna Silahlı Qüvvələri Rusiya sərhədinə çatıb. Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurası məlumat yayıb. Sabah NATO Xarici İşlər Nazirlərinin fövqəladə iclası olacaq. Joseph Borrell bu toplantıda iştirak edəcək. Rəsmi Moskva daha bir addım atdı. Rusiya kosmosda Amerika Birləşmiş Ştatları ilə əməkdaşlığı dayandırır. İndi isə əsas xəbərlər. Prezident İlham Əliyev martın 3-də Tacikistan Respublikası Ali Məclisi Milli Məclisinin sədri Rüstəm Əmuməlini qəbul edib. Bu barədə prezidentin mətbuat xidməti məlumat yayıb. Ukrayna və Rusiyanın nümayəndə heyətləri arasında danışıqlar bugün yerli vaxtla saat 15:00-da başlayacaq. Bu barədə Rusiya prezidentinin köməkçisi Vladimir Medinski məlumat verib. Onun sözlərinə görə, görüşün başqa günə ertələnməsi barədə xəbərlər həqiqətə uyğun deyil. Medinski danışıqların Brest vilayətində keçiriləcəyini vurğulayıb. Ukraynanın silahlı qüvvələri Sumı vilayəti istiqamətində Rusiya ilə dövlət sərhəd xəttinə çatıb. Bu barədə Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov Facebookda yazıb. Rusiya ilə müharibənin 7-ci günündə 5-ci ön bölmə dəstələrimizin sərhədçiləri Rusiya silahlı qüvvələrinin bölmələri ilə birgə Sumı vilayətində Ukraynanın dövlət sərhəd xəttinə çıxıb, deyə o bildirib. Martın 4-də NATO Xarici İşlər Nazirlərinin fövqəladə iclası keçiriləcək. Bu barədə NATO baş katibinin mətbuat katibi Uana Lungescu bildirib. Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Joseph Borrell da iclasda iştirak edəcək. Rusiya kosmosda da Amerika Birləşmiş Ştatları ilə əməkdaşlığı dayandırır. Bu barədə Roskosmosun rəhbəri Dmitri Rogozin bildirib. Rusiya Beynəlxalq Kosmik Stansiyada təcrübələr barədə Amerika Birləşmiş Ştatlarında və ya ştatları ilə əməkdaşlığı dayandırır deyə Rogozin vurğulayıb. 2021-ci ildə cinayət törətmiş qadınların sayı artıb. Bu barədə Dövlət Statistika Komitəsinin hesabatında qeyd edilib. Bildirilib ki, cinayət törətmiş şəxslərin arasında qadınların xüsusi çəkisi 5,5%, 14-17 yaşda olan uşaqların çəkisi isə 1,6% təşkil edib. 2020-ci illə müqayisədə cinayət törətmiş qadınların sayı 34,4% artıb, 14-17 yaşda olan uşaqların sayı isə 10,1% azalıb. Saatın əsas xəbərlərini sizinlə bölüşdük. Nəzər salaq görək, təzə nə var? FIFA və UEFA əcnəbi futbolçulara Rusiya klubları ilə müqaviləni ləğv eləməyə icazə verə bilər. Çox maraqlı bir məqamdır. Verilən xəbərə görə adı çəkilən qurumlar hazırda bu məsələni müzakirə edirlər. Yaxın 7-10 gün ərzində qərarın açıqlanması gözlənilir. Müqavilələrə bir tərəfli xitam verilməsi oyunçuların gələcək karyerasına mənfi təsir eləməyəcək. Buna görə onlara hansısa cəza tətbiq olunmayacaq. FIFA və UEFA bu ideyanı mümkün qədər tez həyata keçirmək istəyir ki, futbolçular Rusiya təyyarələri üçün hələ də açıq olan İstanbul və ya Belqrad vasitəsilə ölkəni tərk eləmək imkanını əllərində saxlasınlar. Bu arada Avropa İttifaqı Gürcüstan və Moldovanın təşkilata üzvü ilə bağlı müraciətini qəbul etməyə hazırdır. Bu barədə Avropa İttifaqının rəsmi nümayəndəsi xəbər verir. Daha doğrusu Reuters-də bu xəbər, bu məlumat informasiya yer alıb. İş vaxtı davam edir. Prezident İlham Əliyev Bakıda qanunsuz tikililərlə bağlı dövlət qurumları və sahibkarlara xəbərdarlıq edib. Dövlət başçısı bildirib ki, Bakının xüsusi aurası qorunmalıdır. Bakı inkişaf edir, böyüyür və son vaxtlar Bakının memarlıq məsələlərinə xüsusi diqqət göstərilir. Vaxt var idi ki, Bakıda inşa edilən eybəcər yöndəmsiz binalar göbələk kimi üzə çıxırdı. Heç bir memarlıq normalarına uyğun gəlməyən, heç bir əmsallara cavab verməyən memarlıq əmsallarına. Bu yöndəmsiz binalar Bakının bəzi yerlərinin simasını, əfsuslar olsun ki, mənfiə doğru dəyişmişdir. Ancaq son vaxtlar bu məsələyə ciddi nəzarət var
dövlət tərəfindən bütün bu məsələlər tənzimlənir və icazəsiz, qanunsuz tikillərin sayı xeyli azalıbdır. Amma hələ də belə hallar var və mən bütün qurumları, dövlət qurumlarını və sahibkarları xəbərdar etmək istəyirəm ki, buna yol verilməyəcək. Xüsusilə sahibkarlara müraciət edirəm. Qazanc dalınca getmək o demək deyil ki, unikal şəhərimizi eybəcər binalarla biz körlayaq. Buna biz imkan verməyəcək. Qanunsuz tikillərə son qoyulmalıdır. Mövzunu fərqli bir istiqamətlə davam etdirək. Əslində, danışılan istiqamətə də yaxındır. Əmlak sığortası proseslərindən çalışacağıq ki, biz son təfərrüatları həm təhlil eləyik, həm də ki, mövcud maneələri, daşınmaz əmlak sektorunda sığorta ilə bağlı mövcud problemləri də danışaq. Əslində, bugün baxdığımız zaman görürük ki, sənədsiz evlərin sayı kifayət qədər çoxdur. Elə bu səbəbdən insanlar, vətəndaşlar daşınmaz əmlak sığortasına marağı artırmalıdırlar. Bu istiqamət onların maarifləndirilməsi də genişlənməlidir. Son tədbirləri danışacağıq. Studiyamızın qonağı var. Bu barədə bizimlə danışacaq sığorta eksperti Pərviz Quliyev. Hazırda studiyamızdadır. Pərviz bəy, salam. Salam. Xoş gördük sizi. Deməli, daşınmaz əmlakın sığortasının inkişafına Azərbaycanda mane olan bir sıra amillər var. Məsəl üçün, burada əmlakların sənədsiz olmasını əsas gətirə bilərik. Sonra insanlarda məlumatsızlığı da ön sırada tutmaq haqqımız var, mən düşünürəm. Və əmlakın və ya daşınmaz əmlakın sığortasına mane olan amillərdən danışsaq, daha nələri vurğulamalıyıq və ya mənim dediyim istiqamətlər üzrə getsək, nələr danışılmalıdır? Çox sağ olun. Əvvələ dəvət etdiyiniz üçün təşəkkür edirəm. Və qeyd etmək istəyirəm ki, ilk öncə əmlak sığortası ilə bağlı hal-hazırda sığorta bazarında iki icbari sığorta məhsulu mövcuddur və təbii ki, eyni zamanda könüllü əmlak sığortası var ki və bunu bütövlükdə deməli, təyinatından asılı olmadan bütün növ daşınmaz əmlaklara şamil etmək mümkündür. Əlbət ki, əgər biz əmlak sığortasından danışırıqsa, ilk növbədə əmlakın icbari sığortası ilə bağlı mən istəyərdim ki, qeyd edim və təbii ki, bu da hesab edirəm ki, bizim tamaşaçılarımız üçün də bir şansdır ki, onlar bu haqqda məlumat alsınlar. Mövcud icbari əmlak sığortası hal-hazırda onu deməyə əsas verir ki, bunun sığorta haqqı olaraq qiyməti çox əlçatandır. Bakı şəhərində qiyməti 50 manatdır, Naxçıvan, Sumqayıt, Gəncə şəhərlərində 40 manatdır, digər regionlarda 30 manatdır. Yəni bunun müqabilində Bakı şəhərində hadisə olarsa ödəniş 25 min manat təşkil edəcəkdir, Sumqayıt, Gəncə, Naxçıvan şəhərlərində 20 min və digər regionlarda bu 15 minə qədər ola bilər. Bu icbari sığorta. Bəli, bu icbari əmlak sığortasına bağlı olan bir məsələdir və bu dediyim tarifləri təbii ki, qanun müəyyən edir. Yəni, bundan kənarlaşmaq mümkün deyil. Və eyni zamanda icbari qaydada olan əmlaka aid digər başqa bir məhsul var ki, bu daşınmaz əmlakın istismarı ilə bağlı olan məsuliyyət sığortasıdır. Yəni, burada konkret olaraq söhbət ondan gedir ki, həm hüquqi şəxslərin istifadə etdiyi daşınmaz əmlak, eyni zamanda hüquqi şəxsi olmayan, sahibkarlıqla məşğul olan fiziki şəxslər ki, hansı əmlakdan istifadə edirlər, bu istismar dövründə müxtəlif qonşulara, ətrafda olanlara bir ziyan vurmuş olar. Yəni, o, deyək ki, fəaliyyətin nəticəsində. Və eyni zamanda təkcə, deyək ki, qonşu evə, qonşu əmlaka deyil, orada olan insanlara da belə bir ziyan olduğunda bu həmin sahibkarın və yaxud da ki, hüquqi şəxsin məsuliyyətidir. Bunun müqabilində nəzərdə tutulmuş qanun çərçivəsində ödəniş həyata keçirilir. Amma könüllü biz əmlak sığortasından danışanda, təbii ki, bütün dünyada bu iki, bundan öncə dediyim sığorta məhsullarından, yəni icbari sığorta məhsullarından daha çox yayılanı könüllü sığorta növdür. Bu xüsusilə yəni, inkişaf etmiş Avropa ölkələrində, Amerikada, Asiya dövlətlərində çox geniş yayılmış bir sığorta məhsuldur ki, biz bunun üzərində daha çox fokuslanmalıyıq. Hal-hazırda mövcud bazarın göstəricisi ondan ibarətdir ki, hal-hazırda qeydiyyatdan keçmiş və deyək ki, mövcud əmlakların 10% icbari əmlak sığortasına cəlb olunur.
Yəni bu çox da ürək açan bir rəqəm deyil. Bu deməkdir ki, təxminən əgər 1 milyon ətrafında bir əmlak varsa respublikada, bunun 900 mini hal-hazırda icbari əmlak sığortasından kənardadır. Və əlbət ki, burada siz qeyd etdiniz, xüsusilə də sənədsiz əmlaklar da var ki, hansı ki biz bunları da göstərə bilərik. Amma burada təbii ki, düzdür, sığorta qaydaları ilə deyilir ki, mütləq qaydada sığortalının sığorta obyektində hüquqi marağı olmalıdır. Yəni, hüquqi marağı ortaya qoyan konkret o çıxarış dediyimiz, el arasında kupça dediyimiz sənəd ki var, bu mülkiyyət təsdiq edən sertifikat, bunun olması mütləqdir. Amma hal-hazırda sığorta şirkətləri bununla bağlı belə bir problem yaratmış sığortalı üçün, müştəri üçün. Yəni, əgər bu hətta dediyimiz o çıxarış yoxdursa da belə, məsələn, yeni tikilmiş mənzillərdə bir müqavilə var, bu müqavilədə artıq alqı-satıq göstərilibdir, konkret maliyyə sənədi var, ödəniş həyata keçirildi və eyni zamanda orada əmin o mənzilin, əmlakın ünvanı var. Yəni, bu yetərlidir ki, artıq sığorta müqaviləsi bağlansın. Yəni, belə demək olar ki, bu sənədsiz əmlaklarla bağlı ortaya qoyacağımız maniyyə çox da böyük bir maniyyə deyil. Əsas maniyyəmiz burada nədən ibarətdir? Siz onu düzdür, ikinci olaraq səsləndirdiniz, mən onu birinci səsləndirərdim ki, bu daha çox bizim vətəndaşlarımızın, yəni əmlak sahiblərinin o riskin fərqində olmamasıdır. Yəni, əmlakla baş verə biləcək, istər bir yanğın hadisəsi olsun, digər başqa səbəblərdən zərər də alsın və yaxud da ki, təbii hadisələrin nəticəsində zərər alsın əmlak. Bax, bununla bağlı ortaya çıxan ziyanın ödənilməsi təbii ki, istənilən halda problem yaradır. Yəni, nəzərə alsaq ki, bütövlükdə o mənzil sahiblərinin, əmlak sahiblərinin həmişə də bununla bağlı bir ehtiyatda olan bir vəsaiti yoxdur. Və burada da artıq illərlə gələn bir belə bir cəmiyyətdə fikir formalaşıb ki, bəli, belə bir hadisə olduğunda mütləq qaydada dövlət buna yardımcı olacaq. Təbii ki, biz dəfələrlə görmüşük ki, bu kimi hallarda dövlətin ciddi dəstəyi var. Amma bu o demək deyil ki, yəni kütləvi şəkildə əmlaklar sığortadan kənarda qalmalıdır. Bax, bu məsələdə mən hesab edirəm ki, ilk növbədə mən insanlarımızın həm məlumatsızlığını, eyni zamanda o riskin fərqində olmadığından, o zərərləri gözə almadığından ortaya gələ bilən bir formalaşmış bir vərdiş var. Və eyni zamanda burada daha başqa bir mən səbəb var ki, onu da istəyərdim ki, qeyd edeyim. Deməli, o xüsusilə də böyük komersiya obyektlərində, hansı ki bu biznes mərkəzləri ola bilər, ticarət mərkəzləri və yaxud da ki, deyək ki, komersiya təyinatlı olan böyük əmlaklar var ki, onların qiyməti milyonlarla ölçülür. Məsələn, hesab edək ki, bir böyük bir hoteldir, bunun məsələn, qiyməti ola bilər 20 milyon, 30 milyon və daha çox. Və buna uyğun olaraq hesablanacaq könüllü sığorta məbləği haqqı olaraq bu həmin o sahibkarın, əmlak sahibinin vermək istəmədiyi və yaxud da ki, onu əlavə xərç kimi saydığı bir məbləğdir. Bax, bu məsələdə də hesab edirəm ki, o sığortanın faydasını daha dərindən başa düşmədiklərindən, o riski gözə almadıqlarından irəli gələn bir məsələdə, bax, burada maniyyə kimi bizim qarşımıza çıxır ki, bizim əmlak sahibləri o vəsaiti xərcləməkdən çəkinirlər. Problemlərdən biri də ondan ibarətdir ki, sözü gedən növ istiqamətində kifayət qədər məlumatlı deyirlər, iştirakçı da deyirlər. Özünüz də dediniz ki, əmlak sığortası rəqəmlərində bu özünü viruzə verir. Bu həm bu tərəfdən problemdir, eyni zamanda onların, əmlak sahibi olanların əmlakı üçün də bir riskdir. Bu riskin fərqinə varmalıdırlar. Risk tam olaraq nədən ibarətdir və real belə hadisələr varmı? Sığorta etdirməyən əmlak sahibləri həmin o təhlükənə risklə qarşılaşırlar və əgər sığorta etdirsəydilər, onlar üçün vəziyyət tamam başqa cür olardı. Təbii, mən sizə misal olaraq gətirə bilərəm ki, yadınızdadırsa 8-ci kilometr qəsəbəsində yerləşən D-Glass ticarət mərkəzi bir neçə il bundan qabaq ki, bir böyük yanğın hadisəsi baş verdi. Yəni, söhbətlərdən, araşdırmalardan belə nəticəyə gəlmək olar ki, orada elə bir mağazalar vardı ki, məsələn, 200 min, 300 min daha artıq əmlakı olan deyək ki, mağazalar vardır ki, onlar ziyan çəkmişdir. Təbii ki, burada hətta icbari sığorta olmuş olsaydı da belə, yəni dediyim kimi icbari sığortanın da bir məhdud konkret ödəniləcək bir məbləği var hadisə baş verəndə sığorta ödəniş olaraq, yəni o da yetərli deyil. Ona görə də təbii ki, o əmlakların könüllü şəkildə sığortalanması vacib idi ki, bax, o məbləğdə olan böyük zərərləri təbii ki, sığorta qarşılayacaq. Ona görə, yəni, bu misalları çox gətirmək olar. Məsələn, deyək ki, Xırdalan yolunda bildiyiniz kimi, orada tikinti materialları bazarı da bir neçə il bundan qabaq yandı. Eyni problemlər orada baş verdi. Yenə də sığortasız olan mağazalar, deyək ki, komersiya obyektləri çox ciddi ziyan çəkdi.
dediğim kimi, burada ne kadar biz devletin desteğine güvensek de, ama devletin de edebileceği bir büdcə var. Yani devlet sigorta sahesini onun için destekleyir ki, onun için inkişafına təkan verir ki, bu kimi hallarda, yani kütləvi ziyanlarda sigorta şirketleri bunu karşılasın. Ona göre de hesab edirəm ki, bak, bunu birbaşa biz o məlumatlandırmanın, təbliğatın hesabına artıra bilərik ki, insanlar onun fərqinə varsınlar, onun faydasını başa düşüb sigortaya könüllü olarak gəlsinlər. Pərviz bəy, düşünürəm ki, əvvəlcə insanlarda sigorta vərdişlərinin formalaşdırılması üçün biz hansı addımlar atmalıyıq? Amma variantları, versiyaları sizin kimi ekspertlər, mütəxəssislər və təbii ki, regulyator verməli, yəni bununla bağlı qərarları və fikirləri. Nə düşünürsünüz? Bu adımlar nədən ibarət ola bilər? Dediyim kimi, burada kifayət qədər böyük təbliğat, maarifləndirmə işləri aparılmalıdır ki, insanlar illərlə, ümumiyyətlə, sigortanın faydasını başa düşsünlər. Sigortanın bir sektor olaraq, yəni sadəcə hansısa bir kağızdan ibarət olub, quru vəddən ibarət olduğunu yox, yəni başa düşsünlər ki, gələcəkdə hadisə baş verdiyində o ziyanı sigorta qarşılayacaq. Hal-hazırda bildiyiniz kimi Mərkəz Bankın, yəni regulator olarak bilirsiniz ki, 2019-cu ildən Mərkəz Bank sigorta sahəsinin regulatordur. Yəni bununla bağlı çox ciddi bir strategiyası var. Üç illik strategiya həm keçən ili əhatə etmişdi, yəni bu ili və növbəti ili əhatə edəcək. Və bu strategiya çərçivəsində yəni silsilə tədbirlər nəzərdə tutulub ki, burada həm maarifləndirmə işləri nəzərdə tutulur, fərqli-fərqli deyək ki, savadlılığın artırması ilə bağlı olan tədbirlər var ki, bunlar artıq start götürübdür. Yəni bu hesab edirəm ki, bizim işlərin başlanacı. Və əlbət ki, burada insanlarımızın özünün sigortanın tanınması üçün əlbət ki, bütün dünyada təcrübə onu göstərir ki, hər hansı bir icbari sigortadan yararlanmış, onun faydasını başa düşmüş insan növbəti mərhələdə onun könüllü olaraq müraciət edir. Və burada mən xüsusilə əgər söhbət əmlak sigortasından gedirsə, onu qeyd etmək istəyərdim ki, hal-hazırda əmlak sigortasının bütövlükdə o bizim potensialımız, deyək ki, məsələn, 1 milyon əgər ev mənzili varsa, bunların hamısının alması üçün müəyyən bir nəzarət mexanizmlərinin gücləndirməsinə ehtiyac var ki, o insanlar bunu alsınlar. Və əlbət ki, artıq insanın ilkin tanışdığı, yəni o büdcəsi də az olan 50 manat dediyim kimi Bakı şəhərində ödəyib aldığında bunu artıq ilkin tanışlığı buradan başlaya bilər ki, növbəti mərhələdə o evini, əmlakını könüllü şəkildə sigortalasın və təbii ki, o daha artıq sigorta haqqı olaraq məbləği ödəməyə hazır olsun. Və bundan bağlı əlbət ki, yəni həm televiziya kanalları, istər digər başqa media vasitələrində çox ciddi maarifləndirici verilişlərin sayı çox olmalıdır, əlbət ki, tədbirlər çox olmalıdır. Mən hətta hesab edirəm ki, bax, bu məsələnin daha da kütləviləşməsi üçün, məsələn, xüsusilə orta məktəblərdə, universitetlərdən başlamaq olar ki, yəni insanlar hal-hazırda, hətta buna bənzər Mərkəz Bank tərəfindən müəyyən tədbirlər də həyata keçirilir ki, orta məktəb şagirdləri də cəlb edirlər, müəyyən yarışmalar, sigorta mövzusunda və s. Yəni, bax, bu da çox, belə deyək ki, fayda verə bilər bu işin inkişafı üçün. Pərviz bəy, əmlak sahibi olanlara bir sigorta eksperti kimi nə demək istəyirsiniz? Platforma vasitəsilə tamaşaçılarımız sizi dinləyir. Əlbət ki, əmlak sahiblərini ilk növbədə mən çağırardım ki, onlar təbii ki, əgər belə deyək, mülkiyyətçidən söhbət gedirsə, yəni fərqi yoxdur bu kiçik mülkiyyət və yaxud da ki, böyük mülkiyyətdə istənilən halda bu insan mülkiyyətçidir. Və onun həmin o illərlə o mülkiyyəti əldə etmək üçün sərf elədiyi vaxt, əmək, məsələn, deyək ki, o mülkü əldə etmək üçün qəpik-qəpik topladığı bir məbləğ olubdur və bunu hər hansı bir hadisə nəticəsində, çox ani bir hadisə nəticəsində itirə bilər. Təbii ki, biz ilk növbədə bunun fərqində olmalıyıq ki, mən nəyə görə o əmlakımı itirməliyəm hər hansı bir ani hadisənin nəticəsində və yaxud da ki, əldə etdiyim əmək hansısa bir komersiya məqsədindən istifadə edirəm, mən oradan pul qazanıram, qazanc əldə edirəm, ailəmi saxlayıram. Yəni, bu qazancın dayanmaması üçün mən nə etməliyəm? Birinci növbədə əlbət ki, o sigortanı etməliyəm. Təbii ki, dediyim ki, burada o sigorta haqqı kimi ödəniləcək məbləğ bəzi hallarda insanları düşündürür. Yəni, buna mən həqiqətən dəyərmi bu məbləği verim, yoxsa əlbət ki, dəyər. Çünki bizim hər birimizin həyatında, əgər nəzərə alsaq ki, il ərzində çoxlu xərclər aparırıq fərqli-fərqli təyinatlar üzrə, o xərclərdən müəyyən qənaət edib, təbii ki, o sigorta haqqını ödəməklə biz tam təminatlı ola bilərik ki, bəli, dediyim kimi, illərlə əldə etdiyimiz
Əmlakin bizim artıq itirmək qorxusu yoxdur. Nəyə görə? Çünki sığorta haqqını ödəyib bu müqaviləni almışıqsa, gələcəkdə hadisə baş verdiyində mütləq qaydada sığorta şirkəti bu yükü bizim əvəzimizə çəkəcəkdir. Ona görə də mən təbii ki, bütövlükdə həm əmlak sahiblərindən, istər sahibkarların hamısına səslənirəm ki, mütləq qaydada sığortanın faydasını qiymətləndirmək lazımdır, sığortadan istifadə edib yararlanmaq lazımdır ki, bu kimi hadisələrdə o zərəri belə deyək də, daşımaqda aciz qalmayıb. Həm icbari, yəni daşınmaz əmlakın icbari sığortası, həm də könüllü sığortası ilə bağlı biz təşviqi paralel apara bilirikmi hazırda? Mənə belə gəlir ki, bəli. Bu, təbii ki, paralel aparılır. Yəni, ümumiyyətlə, hal-hazırki mərhələdə dediyim strategiya çərçivəsində xüsusi bir proqramlar var ki, burada konkret ilk olaraq ümumi məlumatlandırmadan söhbət gedirilsə, hal-hazırda konkret məhsullar üzrə, hansı ki, o məhsulların detallarına qədər gedilir ki və orada hər bir məhsulun belə deyək də, şərtləri izah olunur, onların faydası başa salınır və ya digər detalları. Bəli, bu təbliğat təbii ki, paralel aparılır və aparılmalıdır da. Pərviz bəy, söhbətimiz maraqlı oldu. Düşünürəm ki, əmlak sahibi olanlar da kifayət qədər maarifləndirdi. Əlbəttə, biz də bu istiqamətdə maarifləndirmə proseslərimizə davam etdiririk. Uğurlar sizə işlərinizdə. Çox sağ olun. Sizə də bir daha təşəkkür edirəm ki, bu mövzuya daha çox yer ayırırsınız. Sağ olun. Sığorta eksperti Pərviz Quliyev studiyamızın qonağı idi. Biz daşınmaz əmlakın sığortasından danışdıq ölkəmizdə. Bu sahəyə maraq nə qədərdir? Təşviq və təbliğat proseslərini necə aparıq və necə aparmalıyıq? Suallarımız çox idi. Hava dəyişir sabahdan etibarən. Deməli, Bakı və Abşeron yarımadasında martın 4-də gün ərzində ara bir yağış yağacağı ehtimalı var. Proqnoz bu cürdür. Amma daha ətraflı istəyərdik, səhv etmirəmsə, canlı yayımda bu barədə söhbətləşəcəyik. Əgər hazırdırsa, biz indi İrəliyən dəqiqələrdə bu bağlantımız olsun. Yaradılacaq. Gülşad Məmmədova ən son xəbərləri hava ilə bağlı bizə çatdıracaq. Bu arada bizə gələn yeni xəbərləri hələlik çatdıraq. Formula 1 Rusiya Qran Prisi ilə müqaviləyə xitam verib. Bu barədə Reuters agentliyi məlumat yayıb. Müqavilə 2025-ci ilə də nəzərdə tutulmuşdu. Qeyd edək ki, Rusiya Qran Prisi 2014-cü ildən Soçidə təşkil olunmağa başlayıb. Yarışın 2023-cü ildən Sankt-Peterburqda keçirilməsi planlaşdırılırdı. Daha əvvəl 23-25 sentyavrda Rusiyada baş tutmalı olan yarış ləğv olunub. Belə, Gülşad xanım artıq hazırdır, birbaşa bağlantıda bizi gözləyir. Gülşad xanım, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Sabahdan yenə də hava dəyişir və bu proqnozlar nə dərəcədə özünü doğrulacaq bizə maraqlıdır və nə vaxta qədər davam edəcək dəyişən hava? Bəli, artıq bugün gün ərzində paytaxtda hava şəraiti mülayim keçir, cənub-qərb küləyi, lakin sabah 4-də gün ərzində ara bir yağış yağacağı gözlənilir, axşama doğru isə yağış tədricən kəsiləcək və ara bir güclü şimal-qərb küləyi əsəcək, 5-də isə güclü cənub-qərb küləyi əvəzi olacaq. Bölgələrə də qeyd etdiyimiz kimi bugün axşam, 3-ü axşam şimal və qərb rayonlarında, 4-də isə əksər rayonlarda yağıntılı hava şəraiti gözlənilir. Dağlıq ərazidə qar yağacaq. Bəzi yerlərdə isə yağıntılar intensiv olacağı ehtimal olunur. Artıq 5-i yağıntılar dərəcəyə kəsiləcəyə gözlənilir. Yəni, bir qısa müddətli olsa da ölkə ərazisində hava şəraiti 3-dən 4-dən keçən gecədə dəyişəcəyə proqnozlaşdırılır. Artıq 5-i gündüz saatlarında paytaxtda eləcə bölgələrdə hava şəraitinin sabit, əsasən yağmurlu olacağı gözlənilir. Gülşad xanım, Bakıya qar yağması ehtimalı var. Xeyr, artıq sabah biz ara bir yağıntı olacağı gözləyirik, ara bir yağıntı olacaq. 5-i və 6-sında isə hava şəraitini dəyişkən, burada sizin yağmur olacağı gözlənir. Daha bir sual ünvanlayayım. Bu qeyd etdiyiniz hava şəraiti mart ayı üçün xarakterik hesab oluna bilərmi? Bəli, əlbəttə ki, mart ayı özü keçid ayı kimi xarakterizdir. Onun qışla yay fəsli arasında artıq belə deyək, keçid dövrünü yaşayan bir ay kimi müşahidə olunur. Mart ayında hava çox dəyişkən hava şəraiti kimi qeydə alınır. Belə ki, gün ərzində havanın əgər səhər-səhər sakit hava şəraiti müşahidə olursa, axşam saatlarında havanın dəyişəcəyi bir hava şəraiti kimi də xarakterizdə olunur. Əvvəlki illərlə müqayisədə mart ayının yağışlı, çiskinli, dumanlı olması müşahidə olunur.
Gülşad xanım, son vaxtlar bizim diqqətimizi çəkən bir məsələ də var. Havadakı duman. Dumanın səbəbi nədir? Demək olar ki, gün aşırı. Bəlkə də hər gün biz dumanlı havanın şahidi oluruq. Bəli, bu gün səhər saatlarından da paytaxtda yağışlı hava şəraiti, dumanlı hava şəraiti müşahidə olunur. Bölgələrdə də bəzi yerlərdə duman müşahidə olunmuşdu və artıq Xəzər dənizi üzərində formalaşan duman qatı quruya doğru hərəkət etmişdi və Abşeron yarımadasında bu gün səhər saatlarında dumanlı hava şəraiti müşahidə olunmuşdu və inversiya qatının əmələ gəlməsinə şərait yaranmışdı. Artıq sabah səhər saatlarından dumanın artıq tədricən kəsiləcəyi, səngiyəcəyi müşahidə olunacaq. Gülşad xanım, çox sağ olun, minnətdarıq sizə. Qeyd edək ki, birbaşa bağlantıda Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova ilə söhbət təşirdik. Sabahdan etibarən qeyri-sabit hava şəraiti başlayacaq. Xəbəriniz olsun. Ukrayna-Rusiya cəbhəsindəki son proseslərə qayıdaq. Ukraynalıların qorxaraq, sınmış şəkildə təslim olacağını düşünənlər Ukrayna haqqında heç nə bilmirlər. Bunu dövlət başçısı Volodimir Zelenski martın 3-də etdiyi video müraciətdə bildirib. O bildirib ki, biz hər bir evi, küçəni, şəhəri bərpa eləyəcəyik. Bizi dəfələrlə məhv etmək istəyiblər. Bacarmayıblar. Biz neçə belə çətinlikləri dəf etmişik. Ukraynalıların qorxaraq sınmış şəkildə təslim olacaqlarını düşünənlər Ukrayna haqqında heç nə bilmirlər. Onların Ukraynada görə biləcəyi bir iş yoxdur. Dünyada deyil, öz ölkəndə, Rusiyada rus dilli insanları qoru. Ukraynaya qarşı etdiyiniz hər şeyin əvəzini tam həcmdə verəcəksiniz. Həlak olanları isə biz unutmayacağıq. Ukraynadakı vəziyyətin həlli yolunun tapılacağına əminəm. Bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov jurnalistlərə açıqlamasında deyib. Lavrov nüvə silahından da danışıb. Nazir vurğulayıb ki, heç kəs Rusiyanı təxribatlarda və ya təxribatlarla tarazlıqdan çıxara bilməz. Lakin bizə qarşı real müharibə başlansa, deməli, bu barədə həmin planları ortaya atanlar düşünməlidir. Hazırda nüvə müharibəsi haqqında söhbətlər gedir. Bu barədə danışılanlara və danışanlara fikir verin. Əvvəl cənab Stoltenberg özünü qərbdəki ən radikal qüvvələrə bəyəndirmək üçün deyib ki, NATO istədiyini edə bilər. Həmçinin nüvə silahını Şərqi Avropada yerləşdirə bilər. Gəlin ondan başlayaq ki, NATO bu barədə qərar verə bilməz. Onun nüvə silahı yoxdur. O, Amerikalılardadır. Amma onun işarəsi nümunədir. Daha sonra cənab Zelenski də bildirib ki, qeyri-nüvə ölkəsi öhdəliyindən imtina edə bilərik. Bütün bunları biz demirik, onlar deyir. Hazırki məqamda biz Ukraynaya birbaşa bağlantı edirik və son vəziyyəti öyrənməyə çalışacaq. Jurnalist Özgür Taşdan bizi gözləyir. Hər vaxtınız xeyir, Özgür bəy. Özgür bəy. Duyuyorum sizi. Hər vaxtınız xeyir olsun. Özgür bəy, deməli, ötən gecə Kiyev üçün necə keçdi, partlayışlar oldu mu, bu səhər nələr baş verdi və indiyə qədər, indiki məqama qədər dəyişən nəsə var mı? Evet, dün akşam tren istasyonunda bir patlama yaşandı. Bu tabii tren istasyonunun tam insanların olduğu bölge değil de yanında ikmal bölümü, yani sıvı yakıt ve elektrik bölümünün olduğu yer hedef alındı ve hatta hedef şaşırdı, buraya isabet etti roket, öyle düşünüyorum. Onun dışında yakın bölgelerden sesler geliyor, yani patlama sesleri geliyor. Yaklaşık yarım saat önce iki tane top sesi duyduk peş peşe. Bunlar peş peşe patladı. Bu da bize Rus ordusunun artık yakınlarımızda olduğunu gösteriyor. Teyakkuz had safhada şehirde. İnsanlar çekiliyor, herkes evlerine, bodrumlara çekiliyor. Bir hazırlık var. Askerler binaları, askeri binaların etrafını kum torbalarıyla çeviriyor, etrafını kapatıyor, bir barikat yapılıyor, yollar kapatılıyor. Çok yoğun biçimde bir hazırlık var. Yani her an bir saldırı olabilir düşüncesiyle Kiev şu an saldırıya hazırlık yapıyor diyebilirim. Mağazalar fəaliyyət göstərir mi? İnsanların qida ilə, zəruri ehtiyaclarla təminatı necə aparılır? Yoxsa insanlar artıq, Ukrayna vətəndaşları artıq əvvəlcədən öz tədarüklərini görüb, sizin də dediyiniz kimi evlərdə hazırda son prosesləri izləyirlər, evdən çölə çıxmırlar? Şimdi evet, evdən çıxmıyorlar, dediyiniz doğru. Yalnızca
bazı kesim metrolarda kalıyor. Metrolarda kalanlar tabii yanına sadece battaniyesini ve yastığını ve çocuklarını getirmiş durumda. Küçük eşyaları yanında. Dolayısıyla bunlar çıkamıyor. En çok problemleri bunlar yaşıyorlar. Çünkü gıda maddesini oraya getirmek ve orada zaten ellerinde olanları yedikten sonra bir süre sonra gıda maddesi bulamaz duruma geliyorlar. Acilen tabii yardım kuruluşlarının bölgeye intikal etmesi, yardım getirmesi gerekiyor. Dün Kızılaç'ı gördüm. Kızılaç yardım getirmiş. Bunlar askerlere dağıtılmaya, cephedeki askerlere gönderilmeye başlandı. Öncelikle henüz halka dağıtılmadı. Çünkü yeteri kadar gıda maddesi henüz gelmedi. Öncelikle askeri zinde tutmak ve cephede savaşan askeri ayakta tutabilmek için bu gıda maddeleri paketler halinde askerlere gönderiliyor. Halk şu an sabah saatlerinde yaklaşık bir haftadır açmayan marketler vardı. Onların elinde gıda stoku çok fazlaydı. Onlar açtı, dün itibariyle açtılar. Ellerindeki stokları satmaya başladılar. Birazcık oralarda insanlar gıda maddesi bulabildi. Eczanelerde kuyruklar var, ilaç sıkıntısı var. Çok az sayıda ellerindeki ilaçları satıyorlar. Yakında en çok şu an ağrı kesici, öksürük şurubu, çocuklar için ağrı kesiciler. Öksürük şurupları. Bunlar şu an satılıyor ve kısa süre sonra bunlar da bitecek. Dolayısıyla acil bir şekilde uluslararası yardım kuruluşlarının buraya ilaç ve gıda yardımı getirmesi gerekiyor. Özgür Bey, bir sualım daha var. Deməli, bu partlamalar nəticəsində, xüsusən də Kiyev'de son gecə ölən sivil vətəndaşlar çoxdur mu? Belə bir siyahı var mı sizin əlinizdə? Neçə sivil vətəndaş, sivil insan dünyasını dəyişib? Şimdi dünkü saldırıda yaralanan veya ölen olmadı. Çünkü tren garının yanındaki boş bir bölgeye isabet etti bu roket. Burada herhangi bir kayıp yaşanmadı. Yalnız dün biliyorsunuz büyük bir verici anteni, yani televizyonların verici antenini vurmuşlardı. Orada 5 kişi hayatını kaybetti. Bir tane de haber kameramanı, orada o an çalışmakta olan haber kameramanı bu şarampol parçalarıyla, şarapnel parçalarından zarar gördü, hayatını kaybetti. 5 kişi Kiev merkezinde dün hayatını kaybetti ama gece vakti yapılan saldırıda bir kayıp olmadı. Tabii genel olarak savaşın seyrinde hayatını kaybeden insanlar hakkında şaibeli açıklamalar var. 5000 diyorlar, 7000 diyorlar ama resmi açıklamalar 800 ile 1000 arasında gibi görünüyor. Bana o rakam daha yakın geliyor. Bir daha Özgür Taşlan'la söhbət eləyəcəyik. Hazırda Kiev'dədir. Türkiyəli jurnalist ve Kiev'de baş veren hadiselerle bağlı son məlumatları ARB24'də iş vaxtında tamaşaçılarla bölüşdü. Bu arada biz deməli təxliyə olunan vətəndaşlarımızla bağlı da hər zaman məlumatları paylaşırıq. Ukraynadan təxliyə olunan vətəndaşlarımızdan söhbət gedir. Bununla bağlı Xarici İşlər Nazirliyi də mütəmadi olaraq məlumatları paylaşır. Xarici İşlər Nazirliyinin qaynar xətləri də var mövzu istiqamətində və deməli qrafik göstəricilər, təsvirlər hazırda ekranda yayımlanacaq. Xarici İşlər Nazirliyinin qaynar xətləri ilə bağlı. Əgər hazırdırsa, biz o məlumatları hazırda təqdim etmək istəyərdik. Təbii, bu görüntülərin hamısını tamaşaçılar izləyirlər. Eyni zamanda Azərbaycanın Ukraynadakı səfirliyi, Kiyev şəhərindəki səfirliyimizlə əlaqə saxlamaq imkanınız var. Telefon nömrələrini görürsünüz və Xarkov şəhərindəki Fəxri Konsulluğun əlaqə vasitələrini də görmək mümkündür. Moldovadakı səfirliyimizin telefon nömrəsi, əlaqə vasitələri var. Məsəl üçün, +373 781 81 361 Moldovadakı səfirliyimizin nömrəsidir. Polşadakı səfirliyimizlə bağlı da görüntülər, daha doğrusu əlaqə vasitələrini görmək olar. Eyni zamanda biz Slovakiyada, Rumuniyada, dediğimiz kimi Bulgaristan'daki, Macaristan'daki, Türkiye'deki, Türkiye'nin İstanbul şehrindeki başkonsulluğunda məlumatlarını hazırda sıralaması ilə ekranlarda görürsüz. Telefon nömrələri var, elektron ünvanları var. Bu səfirliklərə, əgər çətin vəziyyətdəsizsə və kimə necə müraciət edəcəyinizi bilmirsinizsə, bu telefon nömrələrinə, bu elektron poçt ünvanlarına öz məlumatlarınızı qeyd edib göndərə bilərsiniz. Xarici İşlər Nazirliyinin qaynar xətlərinin də telefon nömrələrini həmin qrafik təsvirlərdə görə bildiniz. Eyni zamanda hazırda Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinin
qaynar xətləri ilə bağlı görüntülər əks olunur. Telefon nömrələri bax budur. Belə, biz məlumatları da bölüşdük. Hazırda adı çəkilən ölkələrdə olan azərbaycanlılar və ya müraciət eləmək istəyən həmvətənlərimiz qeyd olunan əlaqə vasitələrindən rahat şəkildə istifadə edə bilərlər. Düzdür, müraciət edənlərin sayı çoxdur. Buna görə bir telefon xətlərində sıxlıq yarana bilər, telefon xətləri məşğul ola bilər. Amma düşünün ki, belə bir vəziyyətdə bu mümkün olan haldır. Başa düşməyə çalışaq və mənə də gəlir bir 5-10 dəqiqə davamlı cəhd eləmək uğurla nəticələnəcək. Bu arada Fransa prezidenti Emmanuel Macron Rusiya prezidenti Vladimir Putindən telefonla danışıb. Fransa mətbuatında xəbər yer alıb. Onların danışığı 1 saat yarım çəkib. Bundan sonra Macronun Ukrayna lideri Vladimir Zelenski ilə telefon danışıqları aparacağı da əlavə edilib. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu NATO ölkələri Xarici İşlər Nazirlərinin başçılarının fövqəladə toplantısında iştirak edəcək. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, iclasda Ukrayna kontekstində baş verən aktual proseslərin müzakirəsi planlaşdırılır. Türkiyənin Xarici İşlər Nazirliyi başçısı iclas əsnasında iki tərəfli görüşlər də gerçəkləşdirəcək belə bir ehtimal var. Bu arada Azərbaycanla Tacikistanın paytaxt şəhərləri Bakı və Düşənbə qardaşlaşacaq. Bu barədə Tacikistan Ali Məclisi Milli Məclisin sədri Rüstəm İmoməli martın 3-də Azərbaycan prezidenti İlham Əliyevin qəbulunda olarkən deyib. Rüstəm İmoməli parlamentlərimiz arasında əməkdaşlıq haqqında sazişin, həmçinin Bakı və Düşənbənin qardaşlaşması barədə sənədin imzalanacağını qeyd edərək bunları dostluq əlaqələrimizin yaxşı göstəricisi kimi qiymətləndirib. Artıq Ukraynadan 1 milyona yaxın qaçqın var, sərhəd ölkələrə keçiblər. İndi biz Polşa-Ukrayna sərhədi ilə bağlı canlı görüntüləri sizinlə bölüşmək istəyirik. Cəhd edənlər çoxdur, sərhədi digər ölkəyə keçmək istəyənlər çoxdur. Bəzilərində bu alınır, bəzilərində gecikmə ilə alınır. Amma təbii, xüsusən də qadınlar və uşaqlar ölkəni tərk edirlər təhlükəsizlik baxımından. Eyni zamanda onlara da icazə verilir sadəcə qadınların və uşaqların tərk edilməsinə. Kişilərin çıxması qadağandır. Yəni 18 yaşından 60 yaşa kimi olan kişilərdən söhbət gedir. Bu görüntülər də canlıdır. Polşa Ukrayna sərhədindən Reuters və ARB24-ün rəsmi əməkdaşlığı nəticəsində görüntüləri sizə rahat şəkildə təqdim edə bilirik. Eyni zamanda proqramımız boyu digər sərhəd nöqtələrində vəziyyət necədir, insanlar hansı formada axın edirlər Ukraynanı tərk eləmək üçün, bu istiqamətdə də canlı görüntülərimiz ola bilər. Dünən biz danışırdıq ki, 700 minə yaxın insan artıq Ukraynanı tərk edib, bugün artıq 1 milyona yaxın rəqəmlərdən söhbət gedir. Gündəlik olaraq 24 saat sərhəddə hərəkətliyi var. Yəni, sərhədə qədər elə nə qədər tıxacın olmasını görürük biz müxtəlif videolarda, fotolarda. Ukrayna tərəfi daha çox bunu bölüşür, paylaşır. Və salam, biz ikinci hissəni də burada yekunlaşdıraq. Bir az sonra xəbərlər olacaq, xəbərlərin ardınca ARB24-ün canlı efirində iş vaxtının sonuncu hissəsində sizinlə görüşəcəyik. Hələlik.